10 min əsker saxladı oza. Bizim qonşu ölkədə, Türkiyədə necədir? Orada əsker gəlir, 2 ay, 3 ay, 5 ay xidmət göstərir. Əsker xidmət göstərdiyi vaxt bizə şərt o demək deyil ki, bu şaqat eləsin, sıra adımını düz getsin. Mən fikirləşirəm ki, ona silahı söküb yığmağa öyrətmək ən önəmli budur. Çünki bugün sabah mənfur düşmənlərimizə etibar yoxdur. Bugün silahı söküb yığmasına ehtiyac var. Əsker gəldi, silah söküb yığmağa öyrəndi, rütbəni tanıdı. Artıq onu öz seçiminə bıraxmaq lazımdır. Ya qal işdə 1-6 ay xidməti göstər, ya da ki 3 ay xidmət göstərdin, bunu öyrəndin, hə, get qalan xidmətini, get işini gör. Hansı bir işlə iş sahibi ol, hansı bir işin peşən bir əlindən tut, köməklik göstər ilə sən devlətə pul ödə. O devlət də getsin bu dəqiqə o qədər həm kənarda qalan bizim gənclərimiz var ki, hərbiyə gəlmək istəyirlər və yaxud da ki, onların iş problemləri var. Siz, yəni, profesional ordu yaradılmasının tərəfdarısınız. Muzlu dərsin, yəni, pulunu versin kimisə, o ailəsini dolandırsın, həm də vətəninə xidmət göstərsin. 10 min eləmək, olsun 5 min. Yəni, Allah uzaq edəsin, hərbi əməliyyatların bərpasını arzu eləmirik, amma bu, yəni, biz buna hər zaman hazırlıqlı olmalıyıq. Yəni, sizin dediyinizdən belə başa düşdüm ki, yəni, 18-19 yaşlı gəncləri aparıb düşmən qabağına düzməyinə ehtiyacı yoxdur. Yəni artıq ora düşmənlə üzbəüz professional əsgər zabit göndərilməlidir. 1 il 6 ay əsgərliyi gəlir ki, hansı bir texnikanı, hansı bir silah sursadı buna öyrədirik, 1 ilə öyrənir bu. 1 ildən sonra qalır yerdə 6 ay, ondan sonra da uvolt olur gedir. Təzdən növbət əsgər gəlir, 1 il bunu öyrədirsən, bu 6 aydan sonra uvolt olur gedir. Bunu eləməkdən sizə gətirginən bir əsgər sal. Müddətdən artıq, hansı ki müddətdən artığın ən qısa qalma müddəti 3 ildir. Tək müddətdən artıq. Bunun zabiti giziri var. Pulunu yaxşı verginən, qoy onu da kənarda bir problem olmasın, ailə problem olmasın, maddiyyətlə bir problem olmasın. O da sırf fikrini xidmətə yönlətsin. Mən elə fikirləşirəm ki, belə olsa daha yaxşı olar. Əsgər saxlamağa nə ehtiyac var? Əsgər bu günləri getdi. Düzdür. Yəni, profesional ordu qurmalıdır Azərbaycan. Əsgərlərimizin də bu gün əməyi çox böyükdür bu xidmətdə. Bu forma geyinən əsgərindən tutun ki, generalına qədər hər kəsin əməyi var. O danılmazdır. Ancaq bu günləri gənc əsgəri o döyüşə göndərməyə məncə ehtiyac yoxdur. Çünki artıq sən onun yerinə 5 dənə əsgər saxladıq o, bir dənə müddətdən artıq, bir dənə xüsusiyyənatlı saxla gələn, məncə o daha bəs edər. O daha düşmənə çox itki verər.